Əlbəttə tamaşaçılar bir eksklüziv xəbərimiz var. Xurşidbanı Natəvanın Gül Dəftəri UNESCO-nun Dünya Yaddaşının beynəlxalq reystrinə daxil edilib. Bu gün UNESCO icraiy şurasının 216-cı sessiyasında Xurşidbanı Natəvanın Gül Dəftəri illüstrasiyalı şeirlər albomadı nominasiya icraiy şura tərəfindən qəbul olunub. Sənətdə Xurşidbanı Natəvan İslam Şərqində yerləşən ölkədə ədəbi məclisin sədri kimi təsvir olunur. Natəvanın Gül Dəftəri Dünya Yaddaşının beynəlxalq reystrinə salınması ölkəmizin Qarabağ bölgəsinin 19-cu əsrə aid irsinin UNESCO üzv ölkələr tərəfindən yüksək səviyyədə qiymətləndirilməsinin göstəricisidir.